ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Yer kökü, limon, bal və qozdan ibarət möcüzə. Bu dörd məhsulun birlikdə nələrə qadir olduğunu bəlkə də çoxumuz bilmirik. Bugün Bir Bax kanalında tam təbii məhsullardan hazırlanan əsl antioksidant və orqanizmə təbii antibiotik təsiri göstərəcək möhtəşəm bir qarışım ilə tanış olacaqsınız. Diqqətiniz bizdə olsun. Videomuz başlayır. Dəyərli izləyicilər, bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, şərh yazmağı və Bir Bax YouTube kanalımıza abunə olmağınızı sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Başlayaq yer kökündən. 2 ədəd iri yer kökü götürün. Seçərkən mütləq ləkəsiz və deşiksiz, təmiz olmasına diqqət edin. Qabıqlarını soyub sürtkəcdən keçirin. Çalışın ki, sürtkəcin ən xırda közündən keçirəsiz. Sürtkəcdən keçdikdən sonra isə bir balona qoyun. 1 ədəd limonu qabığından ayırın. Tumlarını təmizləyib xırda-xırda doğrayın. İstəyə görə qabıqları ilə də birlikdə doğraya bilərsiniz. Amma əmin olun ki, aldığınız limon tam olaraq bioloji təmizdir. Daha sonra 50 qram qozu xırda-xırda doğrayın. Sonra isə dolu bir xörək qaşığı balı bütün bu 3 məhsulun üzərinə tökün. Bankanın qapağını kip bağlayıb, yaxşıca qarışdırın. Ən sonda qarışımı soyuducuya qoyub, 10 gün saxlayın. 10 gündən sonra hazır qarışımı gündə 3 dəfə yeməkdən 30 dəqiqə əvvəl ac qarına qəbul edin. Bu qarışım göz sağlamlığı üçün faydalıdır. Eyni zamanda qara ciyəri təmizləyəcək. Bu qarışım vitamin A ilə çox zəngindir. Məhz onun çatışmazlığı gözlərin zəifləməsinə yol açır. A vitamini dəri, saç, dırnaq və dişlərin normal inkişafı üçün vacib vitamindir. Olmasa biz gözümüzlə ətrafı rəngli görə bilmərik. Cinsiyyət hormonumuz olmaz. İmmunitetimiz aşağı olar. Əgər bir insan gündəlik A vitamini dozasını normasında almırsa, onda A vitaminoz yaranır. Fəsadları isə saymaqla bitmir. A vitamini orqanizmə efir yağı kimi düşür. Nazik bağırsaqda parçalanır və qaraciyərə ötürülür. Orada depolaşır. Lazım olduqda isə oradan qanla orqanizmə ötürülür. Böyük insanın gündəlik dozası 1 mg-da. Vitamini qida ilə də qəbul etmək mümkündür. A vitamini çatışmazlığı zamanı ilk növbədə görmədə pozğunluq, toyuq körlüğü deyilən vəziyyət yaranır. Qaranlıq yerdən işıqlı yerə və ya əksinə keçəndə insanın gözü 7-8 saniyəlik qaralırsa, deməli A vitamininiz azdır. Əgər bu defisit düzəlməsə, bir müddətdən sonra buynuz qişasının kökü quruyacaq və naziləcək. Daha sonra billur qaralacaq və gözlərdə eroziya başlayacaq. Qarışımların hazırlanmasında qozun da öz xüsusi yeri var. Qoz beynin funksiyalarını inkişaf etdirir. Yaşlı insanlarda müşahidə edilən yaddaşsızlıq probleminin qarşısını alır. Qoz yeyərək Alzheimerə yaxalanmaq riskini azalda bilərsiniz. Alimlər qida menyusunda qoza yer verən insanların hətta stresə məruz qaldıqda belə təziklərinə sabit qaldığını müşahidə ediblər. Qozun tərkibindəki yağlar həm də təzigi aşağı salır. İkinci təqdim edəcəyimiz resept xüsusilə hipertaniyadan, yəni yüksək qan təzyiqindən əziyyət çəkənlər üçün çox əlverişlidir. 2 ədəd yer kökü və 1 ədəd limonun qabığını soyun. Limonu doğradıqdan sonra 100 qram qozu və yer kökünü sürtkəcdən keçirin. Bütün bu məhsulları bir qaba qoyub, üzərinə 500 ml bal tökün. Daha sonra yaxşıca qarışdırın. Hazır qarışımı gündə 3 dəfə, 1 çay qaşığı yeməkdən əvvəl qəbul edə bilərsiniz. Üçüncü təqdim edəcəyimiz resept immunitetin gücləndirilməsi üçün çox effektlidir. Günümüzün reallığında, pandemiya şəraitində insanlar immunitet gücləndirən təbii vasitələrdən mütləq istifadə etməlidirlər. Məhz təqdim edəcəyimiz qarışım işinizə çox yarayacaq. Üstəlik ev şəraitində rahatlıqla bunu hazırlaya da biləcəksiniz. Bu qarışım üçün bizə 2 limon, 1 kg yer kökü, 60 qram qoz, 1 kg alma, yarım kilogram rəngli ərik qurusu, 300 qram tumsuz kişmiş və 5 xörək qaşığı bal lazımdır. Yer kökü və almanı sürtkəcdən keçirin. Qozu və ərik qurusunu xırdalayın.
Limonu və kişmişi isə mütləq qaydada ət çəkən maşından keçirin. Bütün məhsulları bir qaba qoyub, üzərinə 5 xörək qaşığı bal tökün. Sonda yenə də yaxşıca qarışdırın. Hazır qarışımı gündə 3 dəfə, 1 çay qaşığı yeməkdən 20-25 dəqiqə əvvəl qəbul edin. Təqdim edilən reseplərin faydalı tərəflərindən başqa bəzi hallarda əks göstərişləri də ola bilər. Bəs əks göstərişlər nələrdən ibarətdir? Diqqətiniz bizdə olsun. Əvvəlcə onu qeyd edək ki, mədə-bağırsaq sistemi həssas olan şəxslərə bu qarışımlar tövsiyə edilmir. Bundan başqa, qaraciyər xəstəliklərindən əziyyət çəkənlər üçün də məsləhət görülmür. Yazva, ekzema, şəkərli diabet və neyrodermit kimi narahatlıqları olanlar üçün də bu resept tövsiyə edilmir. Sonda isə ən zəruri qeydi nəzərinizə çatdıraq. Təqdim edilən qarışımların qəbulundan sonra bir stəkan su içmək mütləqdir. Bunu qətiyyən unutmayın. Çalışın ki, həm də sağlam olasınız. Belə dostlar, bugünlükdə Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik.